2018-ci ildən etibarən futbol qarşılaşmalarında tətbiq olunan video təkrar texnologiyasından bu il UEFA-nın təşkil etdiyi yarışlarda da istifadə olunmağa başlanılıb. İlk olaraq Çempionlar Liqasının 8-1 final mərhələsində tətbiq olunan texnologiya Bakıda keçiriləcək Avropa Liqasının final oyununda da sınaqdan keçiriləcək. FIFA dərəcəli hakim Əliyar Ağayev deyir ki, video təkrar sistemi nəinki hakimlər, elə komandalar üçün də olduqca əhəmiyyətlidir. Ən əsas fəlsəfəsi də varın, yəni minimum müdaxilə maksimum faydadır. Bu daima bütün başlıqlarda belə gedir. Seminarların birində bir statistika göstərdilər ki, əgər VAR sistemi olmasaydı, yəni Fransa dünya çempionu olmuş Fransa 8-1-də artıq yəni mərhələyə yekun vurmalıydı. Yəni dünya çempionu yekun vurmalıydı. Ölkəmizi beynəlxalq yarışlarda təmsil edən Əliyar Ağayev UEFA-nın təşkil etdiyi kurslara dəvət alıb. UEFA-nın bayrağı altında keçirilən bütün yarışlarda VAR texnologiyası tətbiq olunduğundan oyunları idarə edəcək hakimlərə də bu sistem öyrədilir. Biz də qatılmışıq, 3 dənə, daha doğrusu 4 seminara qatılmışıq. Bir seminarda biz köməkçilərimizlə olduq və 5-ci və demək olar sonuncu həm seminardır, həm də turnir şəklində Antalya təşkil olunacaq aprel ayında. Sertifikat turniri və bu sertifikat turniri alandan sonra, sertifikatı alandan sonra artıq biz hər hansı bir yarışlarda VAR kimi yaxud da ki, yəni köməkçi VAR kimi yəni yarışlara təyinat ala bilərik. Məlumat üçün bildirək ki, Əliyar Ağayev gələn mövsüm Çempionlar Liqası və Avropa Liqası turnirlərinin qrup mərhələsi oyunlarına təyinat alacaq yeganə həmyerlimizdir.